gün Gürcüstanın paytaxtı Tbilisi şəhərində yerləşən Ermənistan səfirliyi qarşısında piket keçirilib. Aksiyaya toplaşan bir qrup azərbaycanlı 4 il öncə Kəlbəcərdə ermənilər tərəfindən girov götürülən Dilqəlm Əskərov və Şahbaz Quliyevə azadlıq tələb ediblər. Знаете, что эта земля старинных веков принадлежит Азербайджанской республике, и азербайджане и армяне жили хорошо. Поэтому обращаюсь к армянским народам, матерям, отцам. Остановите, дайте вашим детям узнать, что сложили оружие. Мы опять жили дружно. Смотрите, в соседних государствах, как они спокойно мы живем, все братья. Хотя Россия, Европа, весь армяне и азербайджане живут дружно. Это все делает глава Саркисян, министр обороны Армении и премьер-министр. Они террористы, они не любят свой народ. Это все вы хорошо знаете. Бедный армянский народ, который живут в деревнях, в городах, они тоже ничем не хотят, что их дети погибли. Смотрите, каждый день в Ереване идет митинг. Студентам жалеется. Студенты должны учиться и в дальнейшем думать о своей стране. А Саркисян хочет, что свои студенты, армянские студенты, бедные дети, что не учились, они пошли в Карабах и умирали. За что? Земля останется, но на тот свет Саркисян не увезет. Должен за своих народа думать. Думай о своих народах, как их ваш народ живет, как они страдают. Есть выезды, армянский народ страдает. Молодежь остановится. Свобода Аскарова! Свобода Аскарова! Свобода Дильгам Аскарова, Шахбаз Гулиев! Освободит наши земли! Освободит территории! Кәлбәҗәрский заложникам освободит! Кәлбәҗәр, Карабах, спокойный век в азербайджанской земле! Хотим, что узнали вы! Дильгам Аскарова азатлык! Azadlıq! Onları rəsmən ölümə məhkum ediblər. Onlar Azərbaycan torpaqlarını beynəlxalq münasibətlərə, hüquqlara, qanunvericiliklərə məhəl qoymadan Azərbaycan torpaqlarını hələ də işğal altında saxlayırlar. Yüz minlərlə əhalisini didərgin salıblar, əmlaklarını məhv eləyiblər. Azərbaycan torpaqlarının ərazilərini xarabalığa çeviriblər. Və o didərgin öz ölkəsində qaçqın kimi məcburiyyətdə qalıb, təcavüzdən özünü qoruyub qaçıb, qaçqın kimi yaşayanlardan biri də Dilqəlm Əskərov və Şahbaz Quliyevdir. Bayram günündə öz valideynlərinin qəbrini ziyarət edərkən qanunsuz şəkildə onları girov saxlayıblar. Biz onların azadlıqlarını tələb eləyirik Ermənistan hökumətindən. Əsirlərimizə azadlıq! Azadlıq! Torpaqlarımıza azadlıq! Torpaqlara azadlıq!